Qarabağ separatçılarının dırnaq arası keçmiş müdafiə naziri Samvel Babayan 44 günlük müharibəni araşdıran komissiyanın iclasında iştirak etmək üçün dəvət alıb. Erməni mətbuatında verilən xabərə görə bu barədə komissiyanın üzvü Kristine Paqasiya məlumat verib. Noyabrın 29-da Babayanın iştiraki ilə komissiyanın iclası keçiriləcək. Qeyd edək ki, ötən gün Ermənistan parlamentinin 44 günlük müharibəni araşdırmaq üçün yaratdığı komissiyanın rəhbəri Andranik Katsaryan Babayanın komissiyaya baş çəkmək istədiyini deyib.